qabaqda çaman-çaman uşaqlar, qaşanlı, üzanlı, bu nə deməkdir? Kişilərimiz bərbad gündə, qadınlarımız bərbad gündə. Sistem belə qurublar, sistem belə qurublar. Namusluya pis baxırlar. Sən də ayaqlaşırsan, bu namussuzla bağlı. Niyə gülürsən, oğlum? Biz istəyirəm, biz istəmirik. Bu evin gəlmək işlərimizə eylərimizə, anamızı tələb etməyə. Bu hakimiyyətdə, rədd olsun bu hakimiyyətdə. Rədd olsunlar. Biz şeyimizi qaytarın, qeyrətimizi qaytarın. Torpaqlarımızı qaytarın bizə. Rədd olsun. Biz gedəcəyik Qarabağçı. Gör gedirik biz anılar ya gedirik. Görsün qeyrət onlarda da yoxsa bizdə. Haqsızlar yox, haqsızlar yox. Yəni, Azərbaycanlılar. Yoxdur bu da. Bizim oğlanlarımız var, gedib Qarabağa alacaqlar. Biz əsas bunlardan tutaraq. Təhlükəsini təmin edir. Təhlükəsini bizim... təmin edir. Bir belə cəmaatı bura yığmağa ehtiyac yox. Yox, bizim işimizdə burası seçilmə yerdir. Aksiyon keçirmək. Mənim iş deyil bu. Valla biz saç deyənmişik elə siz deyilsiniz ki, belə yox deyil. Açı çəkdə gərginlik yaradırsınız. İmkan verin, onun qədirini seçin. Mən təxirləm, bir cidikimi rəhbərimə dağım. Ona görə ki, çox deyirəm, gəldi sözü bəxin. Təxirləm, ona görə ki, nəhəng ölkələrin rəhbərləri, nəhəng ölkələrin rəhbərləri içindən bəli. Biraz arka tərəfə çəkin. Çəkin arka tərəfə xarş edir. Birazdan seçim eləyəcək. Çəkin arka tərəfə. Çəkin arka tərəfə. Qardaşlar, xarş edir. Arka tərəfə çəkin, işimiz bozulmasın. Arka tərəfə, hamı arka tərəfə çəkilsin. Azıqan çəkin, keçin, nəyə şeydir? Orka tərəfə çəkin, bilək, seçim edək. Vəzir, əli çıxarsın. Çəkin, vəzir, əli. Vəli, çəkin qabağa. Gəlin, özümüz qadəyir haqqına. Çəkin, biraz yedir. Çəkin, gəlin. Çəkin, biz 5 metr məsafə yaradırıq. Gəlməmiz ki, biz qabağa gəlsə alınmır axı. Çəkin, yedir. Dostlar, çəkinin arxıya xarş edir, indi seçim edək. Qardaşlar, arxa tərəfə çəkildə bir sözünlə 10 dəfə deyirik. Xarş edin, çəkildə arxa tərəfə. Necə istədir? Heç kəs, heç kəsin sözünü eşitmir. Uşaq bunu yox Azərbaycanda. Sabah uşaq əskərdə gedən vaxtdan
Amma yenə də mütəvazi danışıq adamı. Hansı dövlətdə var, qardaş, məkana qəsəməsə onları geri boşadılar. Hansı dövlətdə var? Nə icraç cəbəsi telefonla sifarişlə gələr məkə boşaldı. Mənə deyək görüm, icraç cəbəsi məkəmə qəsəməsə olmadan məkə boşadı, ixtiyar var ya, yox? Yox, yox. Mən necə ona bilim, gəl boşaldı, hansı əzəsdə? Çünki mən... Qardaş, bu hansı dövlətdə yaşayırdı? Məkəmələ nə icraçsız qararınız xatlar? Hətta qanunsuz bir şey qanunlaşdırmaya çalışırlar. Əmrakonda zamdır, məkəmələrlə bir şey görür. Bana bəstirdə, bəstirdə hansıları məcbur edin, gəlgəyi sinayət eləyətlər. Kimisə aldırasasa gitsin. Bir sözlə, məhkəməsi məhkəmədir, icra hakimiyyəti icra hakimiyyətdir. Hamısı öz bildiklərini eləyirlər. Hamısı öz bildiklərini eləyirlər. Məmurlar qudurur. Uşaqların da 5 metə. Günahkar elə hakimiyyətin özündə, başlı da. Hamısından bir söhbət problemi yoxdur. Bir qrupdur zənci başıdır. Həmən Kərəm Məsulun qudası Elmar Məliyev, Gəncəz Zəbar başlı bir eləşir. Onun qarışı Xanlar Məliyev, bütün o şəhidələrin nəfətən qeyrətli olanları oğlan öz başı eləyir. Onun da həmən bir dəfə sonra çıxarıqlar Mahmudu Bədir. Bu millətin qeyri çatdı, bu adilik gətdi. Millətin Suriyə çatdı, bu millətin qan durur. Ərəbləri yığıblar, ərəblər! Ərəblər gəlib bizim qızlarımızı körürüm! Körürüm bizim qızları! 1 milyon ərəbləri! Qalsın hamısı! Aç oranca, gitmet oranca! Alın buraya! Düşün aşağı. Hamısı orada düşün. Ona düşün aşağı. Yavaş yavaş, yavaş yavaş hareket edelim. Yazar kardeş basılın da biraz koşarsın hareket edelim. Hareket edelim. Yavaş yavaş hareket edelim. Yavaş yavaş hareket edelim. Gel. Yavaş yavaş hareket edelim. Bir de oradan düşersen aşağı. Düş aşağı. Düşmez. Hareket hareket. Aha düş aşağı. Gəlin, gəlin, yavaş yavaş hərəkət edin. Gəlin, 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 hərəkət edin. Gəlin, hə, düşə aşağı, hə, çatınlar. Satan olur. Millətini bilinmi yani? Düşə aşağı. Millətini bilinmi yani? Kesin yok, bağlıdır ki. Aşağı bir yere Bağla. Mən mədə səhəb olayım. Qaydı məsbiyyətim var.
heç bir partiya məsuliyyət olmamışdır. Sevinca. Sarayın qabağıdır, de sarayın. Anlatın, de, şükürəm. Murtuza Muhtar 15. Murtuza Muhtar 15. Salamlayıram və aksiyanı Azərbaycan dövlət himni ilə başlamağı təklif edirəm. Azərbaycan, ey qəhrəmanı vətən.
Səndən ötrü can verməyəm. Mənimli sakitliyi pozmuyun. Sakitliyi pozmuyun. Xalq İlham Əliyevi sevir. Əli Kərimli sakitliyi pozma. Əli Kərimli sakitliyi pozma. Əli Kərimli sakitliyi pozmuyun. Xalq İlham Əliyevi sevir. Xalq İlham Əliyevi sevir. Xalq İlham Əliyevi sevir. Xalq İlham Əliyevi sevir. Bu millət öz azadlıq haykırtısı ilə sənin qulaqların əvvəlcə cingillədəcək, sonra kör eləyəcək. Azadlıq! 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 Baxın, bir saat bundan əvvəl
şəhərin bu nahiyəsini sanki nüvə obyektini qoruyurlar kimi bütün polisi töküb bəndi bərəni bağlayıblar. Nə görməmişdi? Evdə pişməyib, deyər, qonşudan da gəlməyib. Həmin gündür. Bu bədbəxtlər bilmir ki, sərbəst toplaşma azadlığı nədir. Normal mədəni ölkələrdə piket keçirmək, gedib marketdən kola almaq kimi asan bir məsuliyyəsi şeydir. Dəl olublar, özlərini itiriblər. Bu dəqiqə o təzə baş nazir seçiblər, heç o da umurlarında deyil. Diqqətləri hamısı buradadır ki, görək nə deyəcəklər. Necə olur ki, İlham Əliyev sən buradan oğrayanda paçka-paçka, kisə-kisə oğrayırsan, insanları bir-bir sayırsan, utanmırsın. Ar olsun! Ar olsun! Tədbirlərinə məktəbləri, universitetləri, büdcə təşkilatlarını bağlayıb zorla gətirirsiniz. Öz ürəyinlə, əqidəsinlə buraya gəlmək istəyənlərin qarşısını alırsınız. Biri də məsuliyyətsiz orada deyir ki, yap, vaxt var idi, lökbatanda tədbir keçib. Təhqir eləmən bizi. Kimdir ki, yap biz ondan nümunə götürək. Yap oğrular, saxtakarlar, simasızlar partiyasıdır. Biz onlardan nümunə götürə bilməliyik. Biz yapla 180 dərəcə fərqli düşüncədə, əqidə, istiqamətli olan adamlar. Bu bizim haqqımızdır. Ya verəcəksən, ya verəcəksən. Olmuşdu, dünyada heç bir diktator, avtoritar hakimiyyət xalqın qarşısında dura bilməyibdir. Xalq oyanır, qalxır, görəcəksiniz. Biz artıq ayın 19-dan müraciət elədik. Cəsarətin çatır vermə. Biz görəsin nə edəcək. Biz cəsarətimizi qoyacaq. Qanunsuz heç bir hərəkət deyil. Bir halda ki, bu konstitusiyada bizim hüququmuz göstərilib, ondan istifadə edə bilərik. Əksinə, konstitusiyanın maddəsini, 49-cu maddəsini pozanda o öyünürsünüz ki, bu konstitusiyanın müəllifi kimdir? Onu söylürsünüz, onu təhqir edirsiniz, əməl eləmirsiniz. Bu şərəfsizliyə davam eləmək, qutarın, bəsdir. Ben gidip orada bal dayılama, sen BMT'den danışıp cevap vermemişsen, gidip Putin'e yalvarırsan, senin deden de Dragon yani hiçbiren dedi, yalvara yalvara gitti. Sen işgalçının yanına sığınıpsan, ama bakın Ermenistan'ın başnaziri BMT'nin en âli türküsünden mesele nokta koydunu diye. Bu gidip Nida ile meşhuldu. Nida ile hiç düzeleceğiydiyse de bu iller arasında ne koymurdu Nida'nı? Lazım gelsin, lazım gelsin. Utanın, ayıp olsun. Bir daha derim, eşidin ve bilin. Bu bizim hakkımızdır. Biz hele sizden o uğradığınız pulları da istemirik. Ya rehber saydığınız adamın tasdik elediği konstitüsyadan hükümümüzü talep edirik. Vermir size, ağır olsun. Bir daha sübut edilir ki o adama hürmet göstermişsiniz, bizden de artık nifret edirsiniz. Azadlık! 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 Hakimiyetini bu 50 nəfərdən bu qorxusu, görün də 50 min nəfərin qarşısında bunlar nə cür tab gətirəcəklər. Xahiş edirəm, arxaya çəkilin, plakatda olanlar. Yuxarı qaldırınlar. Tofiq bəy, Tofiq bəy. Söz verilir Milli Şuranın Koordinasiya Mərkəzi üzvü Qidadi Məhrəm, Vahid Məhrəm Nürbə. Biz bugün bura toplaşmaqda bu hakimiyyətdən onu tələb edirik ki, bizim sərbəst toplaşma hüququmuz tanınsın. Uzun müddətdir, demək olar ki, 7 aydır Milli Şura müraciət edir miting keçirmək haqqında. Bizim miting keçirmək haqqında məktubumuza rədd cavabı verildi. Bunlar Konstitusiyanın 49-cu maddəsini pozurlar. Konstitusiyanın 49-cu maddəsində sərbəst toplaşmaq azadlığı təsbiq olunur. Ona görə də bizim tələbimiz tam hüququdur, əsaslıdır və biz tələbimizi axıra qədər davam etdirəcəyik və çalışıb sərbəst toplaşmaq haqqımızı, hüququmuzu bərpa edəcəyik. Azadlıq! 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 Bizim siyasi fəallar
şəhidlərdə həmin siyasi məhbusların azad olunmasını tələb edirdik və yenə tələb edəcəyik, yenə mitinglərin keçirilməsinə nail olacaq və həmin mitinglərdə bizim siyasi məhbuslara, yüzdən artıq siyasi məhbuslara azadlıq tələb edəcəyik. Ve mitinglerde Karabağ'ın azad olmasını talep edeceği bu hakimiyette. Azadlık! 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 Bu hakimiyet imkan vermir ki yerlerde fealler toplaşsınlar. Öz problemlərini müzakirə etsinlər, qərarlar qəbul etsinlər, müxalifət partiyalarına azad toplaşmaq imkanı vermirlər, iclas keçirmək imkanı vermirlər, biz onlara da azadlıq tələb edəcəyik. Azadlıq! Vətəndaşlarını azad etmək istəyirik. İstəyirik ki, ölkədə haqq, ədalət bərpa olunsun. İstəyirik ki, şah qanun olmasın. Qanun şah olsun. Ona görə də bu xalqımızı azad edəcəyik, buna əminik və azadlıq deyərək Milli Şuranızı Məhməd İbrahimə təqdim edəcəm. Amma əvvəlcə Tofiq bəyin media nümayəndələrinə bir elaniyəsi var. Xahiş edirəm onu dinləyin, sonra Məhməd İbrahimə çəkilin. Bir məsələni dedim, bir məsələni dedim. Bax, sərbəst toplaşma azadlığını biz təmin olunmasını tələb edirik. Müsavat Partiyası qurulda keçirmək üçün Bakı Şəhər İcra Hakimiyyətinə müraciət eləmişdir. Götürüb onu bir dənə mərasim evinə icazə veriblər, icazə veriblər. Amma o güya ki, o mərasim evinin yiyəsi də bundan razı deyil. Bax, bu qədər düşükdülər. Bir partiyaya özünün qurultayını keçirməyə, icazə verməyə cəsarəti çatmayan hakimiyyətin Qarabağı azad eləmək iqtidarı olarmı? Çatar. Biz buradan bu aksiya iştirakçılarının adından tələb edirik ki, Müsavat Partiyasına öz qurultayını keçmək üçün normal şərait yarasın hakimiyyət. Tələb edirik. Buyurun, Məhməd. Çağırıram hamınızı. Sübut etdi ki, biz hakimiyyətin bizə bu qadağalarla razılaşmayacaq. Biz sərbəst toplaşma azadlığımızı axıra qədər dirənib alacaq. 19 yanvar mitingi bir daha sübut etdi ki, hakimiyyətin canına vəlvələ düşdü. Hakimiyyət nəinki bizə və xalqın bizə dəstəyini görüb, xalqa da sərbəst toplaşma azadlığını boğmağa çalışdı. Ancaq bir daha bizim bura yığılmamızda minlərlə insanların bizə buna dəstəyi bir daha sübut edir ki, biz əlbəttə ki, bunlarla barışmayacaq. Axıra qədər gedib hakimiyyətdən sərbəst toplaşma azadlığımızı yoluna qoyub, onlardan şəhərin mərkəzində yaxın yerlərdə mitingə icazə alacaq. Biz mitinglərə icazə alınan tərzdir ki, xalqın bütün problemlərini mitinglərə səslənilmək, sərbəst toplaşma azadlığımızı bərpa edib və orada xalqın tələblərini səsləndirmək istəyirik. Xalqın tələbləri deməli, tibbi sığorta, pulsuz təhsil, pulsuz şah pulu və bu kimi azad məhkəmələr, bu kimi tələblərimizi mitinglərə səsləndirəcəyik. Biz bir daha bu insanların bu cürə bizə dəstəyi sübut etdi ki, xalq da bizlə bərabərdir və xalq da bu döşbatan kimi yerlərlə barışmayacaq və axıra qədər dirənib sərbəst toplaşma azadlığımızı dərf edəcəyik. Bir xəstəyən bağışlayın, ona görə də bu qədər, məndən bu qədər. Məhməd müəllim, xahiş edirəm, biraz oxuyun, çünki bizə noyabrın birinə qədər vaxt qoyublar.
təhsil haqqını ödəmək üçün mənim bacımızı... İnşallah ən birinci tələblərimizdən biri də odur ki, təhsil haqqı xüsus olsun. Dövlət təhsil məsələlərində təhsil haqqı xüsus olsun. 1800 manat az pul deyil. Heç bir insan bura məhkum üçün yeğuyur. Keçin ora. Keçin ora, bura məhkum üçün. Bir məsələni nəzərinizə çatdıraq ki, Milli Şura bütün müraciətlərində Azərbaycan Respublikasının əsas qanunu konstitusiyaya demək, rəayət eləməklə müraciət edib. Baxın, görün, Bakı Şəhər Baş Polis İdarəsinin rəisi 19 yanvarda mitingdən sonra dəlhal insidentsiz ötüşdüyünün, heç bir qanun pozuntusu olmadığının, amma cəmi 2500 nəfərin mitingdə iştirak edəcək haqqında rəsmi məlumat yayılır. Üstündən bir həftə keçəndən sonra bizi Bakı Şəhər Baş Polis İdarəsinə dəvət edirlər. Bakı Şəhər Prokuroru bizə olmayan məsələləri təqdim edir. Demək, iki generaldan biri yalan danışır. Ya Bakı Şəhər Baş Polis İdarəsinin rəisi Mirqafar Seydov yalan danışır, ya da Bakı Şəhər Baş Prokuroru İlqar Abbasov yalan danışır. Yəni, əslində və Mirqafar da özü xilas eləmək üçün deyir ki, bugündən sonra demir ha qanun, demir konstitusiya, mən Azərbaycanda, Bakıda miting keçirməyə qoymayacaq. Görün, iş hara gəlib çatıb ki, bir polis məmuru konstitusiyanı tapdalayır, deyir, mən müəyyən edirəm sizə bu azadlığı vermək olar, yoxsa olmaz. Ona görə bugün burada 50 nəfər deyil, 50 minlərin səsidir burada. Və burada kim nə deyir desin, bizim yeganə tələbimiz konstitusiyanın aliliyini qorumaq, İnsanların azadlıq hüququnu tanımaq, sərbəst toplaşma azadlıq hüququnda qanunun tələblərinə əməl etməkdir. İndi isə sizin izazınızla mən bura yığışan fikir iştirakçılar adına bütün media nümayəndələrinə səmimi təşəkkür edirəm. Baş verənləri özünüz gördünüz. Çox, yəni, sərbizlə, səmkinlə, mülafirə kimi də izlədiniz. İndi izazə verin, bizim Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü İbrahim bəy, bu aksiyanın qətnaməsini oxusun və eyni zamanda da oktyabrın 19-da Milli Şuranın təyin elədiyi demək, bu aksiya haqqındakı müraciəti də səsləndirəcək və biz o başlayan icra hakimiyyətlə təqdim eləyəcəyik. Buyurun, İbrahim. Hörmətli xanımlar, hörmətli bəylər, bilirsiniz ki, yanvarın 19-da keçirilən miting Azərbaycanda yeni bir mərhələnin əsasını qoydu. Bugün oktyabrın 8-də keçirilən bu aksiya isə 50-ci mərhələyə keçidin əsasını qoyacaq. Milli Şuranın Bakı Şəhər İcra Hakimiyyəti qarşısında 8 oktyabr 2019-cu il tarixdə keçirdiyi piketin qətnaməsi, Azərbaycan Respublikası Konstitusiyasının 49-cu maddəsi sərbəst toplaşmaq azadlığına təminat verir. Həmin maddədə deyilir, hər kəsin başqaları ilə birlikdə sərbəst toplaşmaq azadlığı vardır. Hər kəsin başqaları ilə birlikdə müvafiq dövlət orqanlarının qabaqdan xəbərdar etməklə, ictimai qaydadan və ictimai əxlaq pozulmaq şərti ilə dinc, yığıncaqlar, mitinglər, nümayişlər, küçə yürüyüşləri keçirmək, piketlər düzənləmək hüququ var. Sərbəst toplaşmaq azadlığı Azərbaycan Respublikası Konstitusiyası ilə yanaşı dövlətimizin beynəlxalq qanunvericiliklə ölkə götürdüyü yeni qanunvericilikdə təminat altında aldığı fundamental azadlıqlardan biridir. Azərbaycan 1992-ci ildən tərəfi olduğu mülki və siyasi hüquqlar haqqında beynəlxalq paktın 21-ci maddəsi, 2002-ci ild ratifikasiya etdiyi Avropa İnsan Hüquqları və Əsas Azadlıqlar haqqında konvensiyanın 11-ci maddəsi ilə ölkə ərazisində yaşayan hər kəsin dinc şəkildə sərbəst toplaşmaq hüququnu tanıdığını bəyan edir. Hər iki sənəd bu azadlığın çox nadir hallarda məhdudlaşdırıla biləcəyini qeyd etməklə məhdudlaşdırıla biləcək halları dəqiq təsvir edir. Azərbaycan Respublikası sərbəst toplaşmaq azadlığı haqqında qanunda Azərbaycan vətəndaşlarının bu hüququ tanınır. Lakin təcrübədə vətəndaşlarımın bu azadlığı faktiki olaraq hakimiyyət orqanları inkar edilir. Sərbəst toplaşmaq azadlıqları haqqında qanunun quruluşu olsa da, onun sərbəst toplaşmaq azadlığına təminat verən bir çox mühüm maddələr vardır ki, bu maddələr də Azərbaycan hakimiyyəti tərəfindən yanlış şərh edilir. Qanunda nəzərdə tutulan öncədən xəbərdarlıq etməklə
bilmirik. Şərti qəsdən ölkə öncədən razılıq kimi təqdim edilir və bu yanlış şəhərə sığınmaqla dinç miting, yürüyüş və piketlərin qarşısı qanunsuz olaraq alınır. Uzun illər Azərbaycanda miting, yürüyüş və piketlərin kəsilməsinə icazə verilməyib. Yalnız uzun mübarizədən sonra 1913-cü ildə Azərbaycan müxalifəti yenidən Bakıda şəhərin mərkəzindən çox da uzaq olmayan yerdə Məsuf stadionunda miting kəsilməsinə, razılıq verilməsinə nail olub. İlk iştirakçılarının sayı artdıqca hökumət yeni repressiv addımlar atmağa başladı. 2016-cı ilin 11 sentyabrında referendum öncəsi kəsilən mitingə böyük sayda insan qoşulduğunu görən hökumət mitinglərin qarşısını almaq üçün yeni üsullara əl atdı. İstirahət günü olması səbəbilə bazar günləri kəsilən mitinglərdə çox sayda insan iştirak etdiyi üçün hökumət bu tarixdən sonra bir daha bazar günləri mitinglərin kəsilməsinə icazə vermədi. Mitinglərin razılaşdırılma olmasına baxmayaraq, miting öncəsi və miting günü siyasi fəallar həbs edildi. Miting meydanında yerləşdirən insanların biometrik görüntülərini qeydə alan kameralar miting iştirakçılarının şəxsiyyətinin müəyyənləşdirildi və onların qeydiyyatda olduğu rayon polis idarələrinə çağırılması, hədələnməsi yolu ilə mitinglərin kütləviliyinin qarşısını almasına başlandı. Lakin hakimiyyət bununla da mitinglərin kütləviliyinin qarşısını ala bilmədi. Nəhayət, Milli Şuranın 19 yanvar 2019-cu il tarixdə kəsildiyi miting müxalifətin 2005-ci ildən bəri kəsildiyi ən kütləvi miting olduğu üçün hakimiyyət bir daha məsul stadionunda miting kəsilməsinə razılıq vermədi. Son 8 ayda Milli Şura 7 dəfə miting kəsilmək üçün Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etsə də bütün müraciətlərə mənfi cavab verilib və hakimiyyət son olaraq şəhər mərkəzindən çox uzaqda yerləşən nəqliyyatla gedib çıxılması belə çətin olan Möçbatan qəsəbəsindəki meydanı təklif edib. Bu artıq sərbəst toplaşmaq azadlığından tam imtina edilməsi anlamına gəlirdi. Bundan sonra Milli Şura Bakı Şəhər İcra Hakimiyyəti qarşısında etibar zərfiyyəsinin kəsilməsi haqqında qərar verdi. Sərbəst toplaşmaq azadlığı demokratik cəmiyyətdə ən vacib azadlıqlardan biri bir çox başqa hüquq və azadlıqların təmin edilməsi üçün ön şərtdir. Sərbəst toplaşmaq azadlıq xüsusi ifadə azadlığının təmin edilməsinin digər küçədə aksiyalar iştirakçılarına bu azadlıq həm də siyasi qarşısını almaq üçün polislər yeridildi. Oynamaqla realizm mövcudluğunda vacib rol oynayır. Sərbəst toplaşmaq azadlığı həm də azad və ədalətli seçkilərin təmin edilməsinin ön şərtlərindən biridir. Bu səbəbdən də bu azadlığın inkar edilməsi həm də azad və ədalətli seçkilərin siyasi pluralizmi, siyasi partiyalarda birləşmək azadlığının nəticə itibarilə demokratiyanın inkar edilməsi anlamına gəlir. Azərbaycan imzaladığı beynəlxalq insan hüquqları anlaşması ilə sərbəst toplaşmaq azadlığının dinç şəkildə həyata keçirilməsinə nəinki mane olmamaq, hətta bu hüquqa da olan qəsdlərin qarşısını almaq öhdəliyi götürüb. Təəssüf ki, Azərbaycan hakimiyyəti miting və yürüyüşlərin rahat və dinç şəkildə keçirilməsini və təhlükəsizliyini təmin etmədə sərbəst toplaşmaq azadlığına qoyulan faktiki qadağaların aradan qaldırılmasını ölkənin bütün rayon və şəhərlərində öncədən xəbərdarlıq etmək şərti ilə mitinglərin, yürüyüşlərin və piketlərin kəsilməsinə təminat verilməsini, mitinglərdə iştirak edən şəxslərin həbslə cəzalandırılması, cərmələnməsi, təhdid edilməsi, işdən qovulması hallarının aradan qaldırılmasını tələb edirik. Azərbaycan hakimiyyəti, Bakı Şəhər İcra Hakimiyyəti başda olmaqla bütün şəhər və rayon icra hakimiyyətlərinin sərbəst toplaşmaq azadlığına təminat verən Azərbaycan Konstitusiyasını qeydsiz, şərtsiz əməl edilməsini tələb edirik. Hörmətli xanımlar, bəylər, bütün aksiya iştirakçıları və zorakılıqla buradan uzaqlaşdırılanlar və iştirak edə bilməyənlər hamınıza Milli Şura adından səmimi təşəkkür edirik və xahişimiz də bundan ibarətdir ki, bayaq deyildiyi kimi heç bir provokasiya uymadan sakit şəkildə
aksiya yerini tərk eləyəsiniz və oktyabrın 19-da inşallah Bakının mərkəzində mitinqdə görüşənə qədər hamınızı Allah'a emanet edin. Azadlıq!